Allahın adıyla salam Talış International'ın əziz və hörmətli izləyiciləri. Bugün bir daha siz dəyərli izləyicilərimizin xidmətində olmaqdan məmnuniyyət duyuram. Bugün biz öz xalqına xidmətin zirvəsində olarkən heç bir cinayət və ya hüquq pozuntusu törətmədən Əliyev hökuməti tərəfindən həbs edilmiş şəxsin haqqında danışmaq istəyirik. Sizi bu proqrama baxmağa dəvət edirəm. 2001-ci ildə Azərbaycan Avropa Şurasına üzv oldu. Bu nüfuzlu beynəlxalq təşkilata qoşulmağa Azərbaycan müxtəlif öhdəliklər, o cümlədən insan hüquqları ilə bağlı öhdəliklər götürdü. Bunların arasında vəzifələrini yerinə yetirirkən insan hüquqlarını, xüsusilə də işgəncədən azad olmaq hüququnu pozan bütün hüquq mühafizə orqanı əməkdaşlarının məsuliyyətə cəlb edilməsi öhdəliyi də yer alır. Bununla belə İlham Əliyev 2003-cü ildə hakimiyyətə gəldiyi ilk gündən etibarən ölkə daxilindəki müxalif mövqeyi və etirazları boğmaq üçün bu mühafizə orqanlarından istifadə etməyə başladı. Onun göstərişi ilə polis Azərbaycanda bütün dinc etiraz aksiyalarını zorakılıqla dağıtmağa girişdi. Azərbaycan prezidenti 2007-ci ildə polis günü münasibətilə etdiyi çıxışda bəyan etdi ki, güc tətbiq etmiş polis əməkdaşlarının cəzalandırılması ilə bağlı beynəlxalq təşkilatlar tərəfindən göstərilən təzyiqlərə baxmayaraq heç bir polis əməkdaşı cəzalandırılmayacaq. Azərbaycan prezidenti İlham Əliyev prezidentliyinin ilk dövrələrində heç bir polis əməkdaşının qanunu pozduğuna görə cəzalandırılmayacağını açıq şəkildə bəyan etməklə faktiki olaraq polis zorakılığına göz yuman lider 2013-cü ildə Daxili İşlər Nazirliyindəki çıxış zamanı bu mövqeyini bir daha təkrarlayaraq demişdi ki, mən bunu o vaxtda demişəm və bugün də demək istəyirəm ki, heç bir hüquq mühafizə orqanı əməkdaşı cəzalandırılmayacaq. Nəticədə İlham Əliyevin hakimiyyəti dövründə Azərbaycanda hüquq mühafizə orqanları əməkdaşları tərəfindən işgəncə və pis rəftar halları adi hala çevrilmiş. Hər il orta hesabla 10 Azərbaycan vətəndaşı işgəncə nəticəsində həyatını itirmişdir. Bu hallar Birləşmiş Millətlər Təşkilatlarının İşgəncələrə Qarşı Komitəsi və İşgəncələrə Qarşı Dünya Təşkilatları da daxil olmaqla beynəlxalq insan hüquqları təşkilatlarının hesabatlarında da mütəmadi olaraq sənədləşdirilmişdir. İlham Əliyev hökuməti tərəfindən həbs edilənlər arasında Talış Tədqiqatçı və Talış Milli Akademisyen Xəbərlər veb-saytının baş redaktoru İqbal Əbilov da var. O 18 il müddətinə azadlıqdan məhrum edilib və Azərbaycan Respublikasının həbsxanalarında psixoloji və fiziki işgəncələrə məruz qalıb. Əbilov 2026-cı ildə işgəncəyə məruz qalıb. Məlumata görə onun əlləri uzun müddətli ərzində metal çarpayıya qanlanıb və nəticədə bədəninin müxtəlif hissələrində ciddi cöyərmələr və xəsarətlər yaranıb. Bu rəftara əsas səbəb kimi onun məhkəmə iclasında üzərində Talış etnik azlığın tanınmış şairi Əli Nasirə aid təsvir, həmçinin şairin milli kimlik və şuur mövzusunda Talış dilindəki şeiri əks olunmuş köynəyi geyinmək qərarı göstərilir. Bundan əlavə görüş üçün təyin olunmuş gündə ailəsinə və vəkilinə onunla görüşmə icazə verilmədi. Hətta onun üçün gətirilən yemək belə İqbal Əbilova çatdırılmadı və onlara sadəcə olaraq yeri dəyişdirilib gələn həftə gəlin deyildi. Azərbaycan Respublikasında insan canı bu qədər ucuz olmalıdır. 2026-cı ildə Qaradağ rayon məhkəməsində Əliyevin şikayəti ilə bağlı məhkəmə iclası keçirilib. O şikayətində bildirib ki, həbsdə olduğu müddətdə iradəsinin əksini olaraq rentgen müalicəsinə məruz qalıb və bu prosedura etiraz etdiyi üçün şiddətlə döyülüb. Bu Talış faal, həmçinin Talış mənşəli olduğuna görə ayrı seçkiliklə yüzləşdiyini bildirib.
İqbal Əbrovun vəkili məhkəmənin şikayəti tam araşdırmadığını, bütün şahidləri dindirməkdən və ya müşahidə kamerasının görüntülərini nəzərdən keçirməkdən imtina etdiyini vurğulasa da məhkəmə şikayəti rədd edib. Bu məhkəmə iclası qapalı qapılar arxasında keçirildi. Son illərdə bir sıra Talış mədəniyyət fəalları, o cümlədən Talış Dilçisi və Talış Səsi nəşrinin baş redaktoru Novruzəli Məmmədov da Bakı həbsxanasındakı pis şərait səbəbindən vəfat etmiş və ya öldürülmüşdür. Bu qorxu var ki, İqbal Əblov da Novruzəli Məmmədovun sərnişinə düçar ola. Hətta öz ailəsi daxilində belə hörmət qazanmaq üçün lazımi nüfuza malik olmayan və bir ev təsərrüfatını belə idarə etməyə yararsız olduğunu sübut etmiş bir şəxsin necə olub ki, bütöv bir millət idarə edib, ona rəhbərlik edə bilməsi həqiqətdən də heyrətamizdir. O, dünya miqyasında Azərbaycan xalqı üçün müstəqillikdən və muxtar siyasi yoldan necə danışa bilər? Hörmətli izləyicilər, bu gün də bizimlə olduğunuz üçün sizə minnətdaram. Fikirlərinizi və düşüncələrinizi şərh bölməsində bizimlə paylaşın. Gələn həftəyədək sizi bir olan Allah'tan.